Salam hörmətli izləyicilər. Bu günləri Masalır qəsəbəsində 569 nömrəli marşrutun yoluna 100 metr məsafədə belə bir iki otaqlı həyət evinin çəkilişini sizə təqdim edirəm. Hörmətli müştərilər, evimiz gördüyünüz kimi həyətini göstərirəm, əl qapısı iləndir. İki otaqdır, kürsülüdür, qoşa daşdır, tam yaşayış olan ev. İndi evimizin içərisi ilə sizi tanış eləyirəm. Demək, bura demək evimizin giriş hissəsidir. Bura evimizin giriş hissəsidir. Girişdə belə bir mətbəximiz var. Bax, belə mətbəximiz var girişdə. Və bura belə bir qonaq otağıdır. Bax, belə bir qonaq otağımız var. O belə bir qonaq otağıdır. Və indi ikinci otağı təqdim edirəm. Burada evimizin ikinci yataq otağıdır. Hörmətli müştərilər, iki otaqdır. İki otaqdır. Balaca həyəti var. Yaşayışlı evdir. Evin bünövrəsi betondur, başının kəməri betondur, qoşa daşdır. Yenə deyirəm, bax belə də həyəti var. Həyətini də göstərirəm. Burada həyətidir evimizin. Demək, sənədləri tam qaydasındadır evimizin. Torpağın və evin sənədi kupçadır. Bax belə bir təmirli evdir. Hörmətli müştərilər, ən hündür ərazidə yerləşir. Ən hündür ərazidə yerləşir. Marşrut yoluna da bir hardasa 150 metr, 100-150 metr məsafədədir. Tam yaşayışlı olan evdir. Evimizin qiyməti 42 min manata deyirik, 42 min manata. Real müştəriyə endirimimiz var. Yenə deyirəm, sənədləri tam qaydasındadır. İpotekaya yararlı evdir. Tam sənəddir. Torpağın və evin sənədləri qaydasındadır. Yaşayışlı evdir. Ən gözəl yerdə yerləşir. Yenə deyirəm, evimizin qiyməti 42 min manata deyirik. Real müştəriyə endirim var.